haftı sujetimizi təqdim edirik. Ulduzi xanımın yanındayıq və artıq bu otaq hər kəs üçün sevimlidir. Çünki burada bizim məşhur insanları görürük Ulduzi xanımdan bir yerdə. Mənsiz başlamışsınız çəkilişə. Məlikə xanım, istədik ki, tamaşaçılar üçün sürpriz olsun. Gəl, xoş gəlmişsiniz. 5 dəqiqə gözlüyüm, gəlib çıxacaq. Mənsiz heç çəkilmək olar? Yox, əsla olmaz. Bəs mənim gülüşümü kim çəkəcək? Məlikə xanım, siz çox əziz insansınız. Çünki səhnəmizin Kleopatrasısınız. Səhnəmizin ən gözəl, o gözəl əsərlərini siz yaratmışsınız hər zaman. Və bugün də bu gözəlliyə gülüş bəxş edib bizim əzizimiz Ulduzə xanım. Mən deyirəm ki, Məlikə xanım, Ulduzə xanım, siz Məlikə xanımın dişlərinə gözəllik verməklə, gülüşünü tamamlamaqla stomatologiyaya qızıl hərflərlə düşdünüz. Var idi bəzi diş həkimləri də müraciət edirlər ki, Məlikə xanım, bəlkə yeni dəbə düşüb də bu Hollywood gülüşləri, bəlkə dişlərinizi biz işləyək, bəziləri də olurdu deyirdi. Amma mən biraz bilirsiniz ki, əvvəla mənim dişlərim əyri-üyri də deyildi. Sadəcə natural, sadə, mən də istəyərdim biraz o Hollywood dişlərində gülüş, dişlər qabağa gəlir, rəngi bəyazlaşır. Məndə amma təbii tünd rəngə, tam bəyaz deyildi. O mənada da çox o qədər baxmışdım dişlərə, o qədər çək-çevir eləmişdim çox adam, qərara gələ bilmirdim. 3-4 ildə əslində mənim bu axtarışım. Sadəcə mənim bir rəfiqəm var idi. Qızının dişini gördüm, o da Londonda oxuyurdu. Gördüm, qızının dişini dəyişib. Dedim, ay, kim eləyib bunu sənə? Dedi, Ulduzə xanım. Adını əslində eşitmişdim mən 3 il bundan öncə. Sadəcə ondan sonra səhifəsini izlədim. Xoşuma gəldi dişlər, təbii. Ən əsas nəyə görə xoşuma gəldi? Bilirsiniz, deyirlər, yəni bu dişlər Hollywood dişləri deyirlər, amma çox belə qabarıq edirlər, çox qarşı tərəfdə, çox sünilik olur. Mən də sünilikdən tam o mənada qaçırdım ki, öz təbii olsun, öz dişlərimə daha çox oxşarlıq olsun. Sizin verilişdə gördüm, sizin veriliş vasitəsi ilə gəldim, tanış oldum. Ulduzə xanımda da Allah ona səbir versin, necə səbir var, necə əllərinin o gözəlliyi kimi üzü də gözəldir, xarakteri də gözəldir. Deyir ki, Allah insanın içinə baxır, bütün həyatını verir də. Bütün, yəni sənin o gözəl əllərin, istedadın, sənəti sevməyin, Allah yəni hər şeyi bəxş edib. O qədər səbir vardı, deyirdi, axırını öz otuzdurub, axırını da özgülən, axırına bax gülən, axırına. Axırda da bax, əzlərim, mən bir gündə, iki gündə qoymuşam şəkili. Daha o adam qalmayıb mənim şəkilimdən demək, ay Məlikə xan, bilmirlər nədir əslində, deyir, saçımın rəngini dəyişmirsən, üzündə nəsə bir dəyişiklik var, nəsə belə bir şey var. Amma çoxsu da bilir ki, yəni deyir, ay dişlər bəyazlaşıb, diş o qədər gözəl fikirlər, gözəl sözlər gəlir ki, hətta neçə vaxt idi özüm də efirlərə çıxmırdım ki, düzü diş düzəldirdik, işdə, teatr filan. Dünən də başqa bir kanalda verilişdə olanda təsəvvürlə hamısı çox gözəl fikirlər, çox gözəl sözlər söylədilər. Deyim, nə qədər insan mənə zəng eləyir. Ay, Ulduzə xanım harada yerləşir yeri? Ulduzə xanımın yeri haradadır? Danışırıq heç. Bizim əsərin qəhrəmanına söz verir. Da əsas mən danışıq adamı buradayamsa mən aman vermirəm nə aparıcıya, nə həkimə. Həkimin danışığı bax mənim dişimdir. Bir verişlərin birinə dəvət almışdım. Orada aparıcı xanım mənə sual verdi ki, çox məşhurunu işləmişsiniz. Amma işləmək istədiyiniz ən çox kim olar? Onda Məlikə xanımla, yəni tanışdığımız belə yox idi. İki nəfərin adı çəkmişdim, biri Məlikə xanım idi. Və deməli, qismətdə var imiş. Deməli, Allah adamın səsini eşidir. Çətinliyə varmaq istəyir də. Bəli, bəli. Mənim, deyim ki, sizə artıq 14 ildə işləyirəm. Şah əsərim Məlikə xanım oldu. Elə mi? Bütün əsərlərini şah əsərdi, amma Məlikə xanımın dişləri göründü, tamaşaçılara göründü. Yox, bilirsiniz deyəcək, elə bilin ki, siz mənim üçün bir imtihan idiniz. Həqiqətən, o çox kaprizli insandır, çox narahat insandır. Bilirsiniz, o həm gözəllik istəyir, həm keyfiyyət istəyir, həm nitqində problem olmasını istəyir, həm komfort istəyir. Hər şey insan bir adada istəyir. Yəni, inanırsınız ki, mən özümü belə etdirmişdim. Mən indi-indi o rahatlığa gəlib çıxmışam və əlbəttə ki, Məlikə xanım deyir ki, mənim danışmağıma artıq ehtiyac yoxdur. Doğru, doğru. Mənim oyunumdadır son fikir, tamaşaçı fikridir. Oyunum necə alınıb, tamaşaçı deyir.
həkimlərin də işi gülüş pasiyentin gülüşündə necə qısır var ya yoxdur. Ən əsas valla bir məndə təbilik xoşuma gəldi. Yəni tər çox qabarıq diş deyil və bir də ki heç kim baxandır ki, "Aa, Mərkə xanım öz düşündü" deyəsən ağartma. Amma yəni o qədər təbii işləyib ki, yəni burada qoyulma, nəsə bir düzəlmə, vinil, belə şeylər heç bir kəsdə bilinmir ha. İşlərində baxmışam bilinmir. Və rəngini də seçməyi, bir də görürsən, "Aa, bax eləyirlər." Rəngi də normal təbii rəngidir. Yəni o mənada da mən gülə-gülə qalacağam. Rəngini də çox müdaxilə edirdi. Mən çox bəyaz istəyirəm, çox dedi, yox istəmirəm. Bir dəfə dedim ki, Məlki xan, mən hər kəsin öz üzünün rəngi, saçının rəngi... Və üzünün cizgilərinə uyğun, bax bu sözü də dedi ki... Mən onu özüm təyin edəcəm və bir dəfədən də razılaşdı, sağ olsun. Dedi ki, xoşun gəlməsə narahat olma da, buradayıq da, dəyişərik. Yəni, amma bir dəfədən razılaşdı, sağ olsun. Ən əsası yenə də deyirəm, mən bir köbutluq istəmirdim dişdə, bir də danışığımdaydı. İkisini də mənə belə ürəklə, Allah nəzərdən qorusun, elə məni də səni də... Əziz tamaşaçılarımız, bizim burada hələ söhbətlərimiz davam edəcək. Amma bir dənə də onu deyim ki, mən çox gözəl dost tapdım özümə. Ulduza xanım doğrudan da mənim istədiyim kimi, mən çox, mən tanıyan hər bir insan bilir ki, mən ən başlıcası insaniyyətliyə çox böyük hörmət edənəm. Ulduza xanım həm də çox gözəl insandır. Yəni ki, mənə bir bacı, bir dost oldum mən onunla. Bir sözlə, gülüşünüzün səbəbkarı Ulduza xanım olsun. Buyurun, gəlin buraya. Heç vaxtı var ki, nə qədər növbəyə durmaq lazımdır.